Salam uşaqlar, salamlayıram hər kəsi. Bugünlərin 5-ci sinif ədəbiyyat dərsliyindən nəql etmə xarakterli bədii nümunələrin elementləri şir və tülkü deməli. Şir və tülkü hekayəsi üzərində işləyəcəyik. Səhifə 115-i. Gəlin ilk öncə sizə başa salım ki, nəql etmə xarakterli bədii nümunələrin elementləri nə deməkdir? Diqqətli olağın, baxağın. Deməli, yadınızda qalsın ki, hər hansı bir nağıldır, hekayədir, əfsanələrdir, təmsillərdir, hətta televizorda verilən cizgi filmləridir, kinolardır. Bütün bunların hamısının, bütün bu filmlərin hamısının deməli, 5 elementi olur. 5 elementi olur, yadınızda qalsın. Bütün mətnlərdə bu 5 element olur. 5 elementlərimiz hansıdır? Hadisənin birinci növbədə görürsünüz, burada bizə qeyd edilib. Nəqli mətnlər əsasən 5 elementdən. Bunlar nəqli mətnlərə aiddir. Nəqli mətnlər yəni danışılır, nəql yolu ilə. Nəql nə deməkdir? Nəql, nağıl yolu ilə danışılanlar. Danışılan mətnlərə aiddir. Biz bunlardan danışırıq. Təmsillərdən, cizgi filmlərindən, kinolardan. Bu elementlər hansılardır? Birinci, hadisənin baş verdiyi məkanı, zamanı bilməliyik. Məkanı, zamanı bilməliyik. İlk növbədə hadisənin baş verdiyi məkan, zaman bilinməlidir. İkinci, əsərdəki obrazları bilməliyik. Üçüncü, əsərin mövzusu bilinməlidir. Dördüncü, əsərdəki ziddiyyət, əsərdə yaranan yana problemlər, sonra əsərin hissələri bilinməlidir. Gəlin başlayaq, biz bunları açıqlayaq. Nə deməkdir hadisənin baş verdiyi məkan, zaman? Hadisənin baş verdiyi məkan zamanından danışırıqsa, ilk növbədə, baxın, aşağıda qeyd edilibdir siz üçün. Bu hissədə yazıcı əsasən təsviri mətnlərdən istifadə edir. Təsviri mətn nədir? Məsələn, nağıllarda danışır, meşədir, yaşıllıqdır, ətrafda göl var, heyvanlar hərəsi, məsələn, öz işinə məşğuldur. Biri yuvasından çıxır, biri balasını yedirdir, biri məsələn nəsə yem axtarır. Yəni təsvir eləyir ətrafdakıları. Əsasən təsviri mətnlərdən ibarət olur. O hadisənin baş verəcəyi yeri, məkanı təsvir edir. Görürsünüz, mən sizə nə haram təsvir elədim? Meşəni. Söhbət hardan getdi? Meşədən. Belə məkan bir ev, kənd, küçə, məhəllə, meşə, səhra və s. ola bilər. Mən də meşəni sizə təsvir etdim. Ola bilər ki, siz əsərdən danışırsınız, hansısa bir hekayədən danışırsınız. Orada deyirsiniz ki, mən məsələn, Novruz şənliyini məhlədə uşaqlarla keçirdim. Harada olub hadisə? Məhlədə, məhlədən danışırsınız. Zaman baxımından isə hadisən hansı fəsildə, hansı tarixi zaman kəsiyində, hansı hökmdarın hakimiyyəti dövründə və s. baş verdiyi təsvir edilə bilər. Baxın, hökmdarın hakimiyyətinin baş verdiyi deyəndə, məsələn, baxın, Qaranquş əfsanəsi var idi. Orada hansısa, görürsünüz, zaman deyəndə bizə nəyə götürəcək? Nə vaxt olmuşdu? Qış vaxtı idi. Qış, görürsünüz, qış vaxtındaydı. Orada qışı göstərirsə, biz qışın özünü qeyd edəcək ki, qış fəsiləndə idi. Qışın oğlan çağı qeyd olunur orada. Biz onu deyəcək ki, qışın oğlan çağı idi. Amma hansında ki, orada, məsələn, o zaman o şəkildə göstərilmir ki, qışın oğlan çağı, isti vaxtlar belə ki göstərilmir, fəsillər, ayların adları hansı ki belə verilmir, hansı hökmdarın dövründə nəsə baş verirsə, biz onda deyirik ki, filan hökmdarın zamanında baş verib də vermiş hadisədən söhbət gedir. Bu hissədə, deməli, hadisənin baş verdiyi hissədə nə edirik? Biz məkan və zamanı göstəririk. Əsərdəki obrazlardan gelir söhbət. Əsərdə hansı obrazlar varsa, biz onları deyirik. Obraz insansa, insandan danışırıq. Heyvər, digər canlı, cansız əşyaları göstəririk. Obrazlar mətnindəki müxtəlif hadisələrin gedişində iştirak edirlər. Məsələn, ola bilər ki, var orada obrazlar şəxsləndirilib də, təmsillər də deyirik. Düzdür, təmsillər də heyvanlardır. Biz necə demişdik uşaqlar? Demişdik ki, heyvanlar neyirlər? Şəxsləndirirlər. Şəxsləndirmə nə deməkdir? Heyvanlar insanlar kimi danışırlar. Adətən biz buna cizgi filmlərində də rast gəldik. Düzdür mü uşaqlar? Deməli, şəxsləndirilirsə, heyvanlar danışırsa insan kimi. Bir də görürük ki, ağaclar danışır, düzdür. Ağaclar cansızlara aid edilir və heyvanlar kimi, insanlar kimi
Üzr istəyirəm. İnsanlar kimi danışırlar. Heyvanlar insanlar kimi danışırlar. Bunlar şəxsləndirmələrdir. Yəni bu şəkildə olan obrazları götürürük orada. Tülkü varsa tülkünü götürürük. Şir varsa şiri götürürük. Uşaqlardan məsələn orada yazır ki, tutaq Səməd vardı, Ülviyə var idi, Əli vardı, Hüseyn vardı. Kim varsa onları qeyd eləyirik. Müəllimə var idi, müəlliməni qeyd edirik. Obrazlar kimlər olur, onları qeyd eləyirik. Sonra üçüncüye gəlirik. Üçüncü də əsərin mövzusu. Əsərin mövzusu nədəndirsə ondan danışırıq. Mətn nədən bəhs olunur? Bu sualın cavabı əsərin mövzusudur. Mövzu əsərin ideyasını müəyyən etməkdə əhəmiyyətli vasitədir. Yəni biz müəyyən edirik əsərdə nədən danışılırsa, həmən danışılan o əsərin mövzusu olur. Danışılan hadisə əsərin nəyə olur? Mövzusu olur. Nəqli mətnlərdə deməli sonra qeyd edirik əsərdə ziddiyyətlər. Ziddiyyət nədir? Dedim sizə problemlər İki tərəf arasında gedən mübarizədir. Şər və xeyir qüvvələr arasında gedən mübarizədir. Şirlə tülkü arasında gedən mübarizədir. Ya iki, məsələn, bir-birindən xoşlanmayan dostlar var. Onlar arasında gedən mübarizədir. Adətən tərəflərdən biri əsas obraz olur. Bu iki nəfərdən biri mütləq əsas obraz olmalıdır. Adətən nağıllarda olur uşaqlar. Nağıllarda görür ki, nağıl qəhrəmanı şər qüvvələrlə və yaxud digər sehirli qüvvələrlə nəyinir mübarizə aparır ki, qalib gəlsin. Bu ziddiyyətlər adətən nağıllarda baş verir. Əsas obraz həmçinin ətrafda baş verən hadisələrə, eləcə də öz his və düşüncələrinə qarşı da mübarizə apara bilər. Sonra gəlir əsərinin hissələri. Əsərin hissələri nədir? Əsərdəki ziddiyyətin açılması ilə bağlı hadisələrin ardıcıl inkişafıdır ki, hadisələr necə baş verib ki, bu ziddiyyətlərin, yəni problemin, yaranan problemin düyün deyirlər ziddiyyətə adətən ədəbiyyatda. Bu düyünün açılması, düşən bu düyün ki düşür, problem ki yaranır. Həmin problemin, düyünün açılması üçün başlayırıq. Biz hadisələr necə ardıcıllıqla baş veribsə o ardıcıllıqları düzürük və bu da ardıcıllıqları düzürük və inkişafa doğru gedirik. Əsərin hissələrini təşkil edirik ki, bununla da əsərdəki problemlər aradan qaldırılır. Bu da olur əsərin hissələri. Yəni bu nəqletmə xarakterli bədii nümunə elementlərini yadda saxlamağı sizə tövsiyə edirəm. Necə oldu? Bir də təkrarlayaq. Hadisələrin baş verdiyi zamandır. Hadisələrin baş verdiyi məkandı, zamandı, əsərdəki obrazlarda, əsərin mövzusu, əsərdəki ziddiyyətlər, yəni düyünlər, əsərin hissələri, nələr baş veribsə onlar. İnşallah ki, başa düşdünüz. Yəqin ki, burada anlaşılmayan, başa düşülməyən heç bir şey qalmadı.